Hazırda biz Ramil Səfərovun evinin qarşısındayıq. Gördüyünüz bu izdiham məhz Ramilin başına toplaşıb. Hamı onu görmək üçün səbirsizlənir. Doğma məmləkəti və evində olmasından rahatçılığı Ramilin gözlərindən açıq aydın görünürdü. Bu sevinç o qədər böyükdü ki, o bunu dilə gətirməkdə belə çətinlik çəkirdi. Çox xoşbəxt hissedirəm özümü. Təkrar öz xalqımızın arasında olmaq, vətəndə olmaq gözəl bir hissdir, gözəl bir duyğudur. Təkrar ikinci dəfə dünyaya gəlmiş kimi hissedirəm özümü. Ramil deyir ki, Azərbaycan Prezidentinin bu qərarı bir neçə gün əvvəl doğum gününü qeyd edən zabitə ən böyük hədiyə olub. Mən heç vaxt ümidimi itirmədim. Mən bilirdim ki, gec və ya tez, vaxtı çatanda Cənab Ali Başkomandan bu məsələni həll edəcək. Və inanıram ki, vaxt gəlib çatdı və fürsətdən istifadə edib təşəkkür edirəm dövlətimizin başçısı Cənab İlham Əliyevə humanist addım ataraq əf fərmanı imzaladığına görə. Minnətdaram, təşəkkür edirəm və bütün xalqımıza minnətdaram ki, dar gündə həm mənə, həm ailəmə diqqət qayğı göstərdilər. Çox sağ olun. Ramil Səfərovu Fəxri Xiyabanın qarşısında da böyük izdiham gözləyirdi. Elə bu böyük izdiham müşayiəti ilə Ramil Səfərov Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət etdi. Daha sonra o, Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin məzarını da ziyarət etdi. Ramilin vətəninə qayıdışından ən çox sevinən isə təbii ki, ailə üzvləridir. Bütün Azərbaycan xalqının adından, Azərbaycan xalqı bu günü çoxdan gözləyirdi və mən öz varlığımla inanırdım, əmin idim ki, belə bir gün gələcək. Azərbaycanın prezidenti, Azərbaycanın rəhbəri heç vaxt öz zabitin, öz vətəndaşına biganə qalmayıb. Cənab prezidentimizin göstərdiyi qayğı nəticəsində bu günləri Ramil Səfərov öz vətənimizdədir və onu da bildirim ki, elə aeroporta düşən kimi Cənab prezidentin fərmanı ilə o əfv olundu. Buna görə də bugün bir mənə yox, bütün Azərbaycan xalqına iki sevinç bəxş elədi. Həm Azərbaycana qaytarılması və həm də onun cəzasının üzərindən götürülməsi, əfv olunması. Bu münasibətlə bütün Azərbaycan xalqını təbrik edirəm. Çox xoş hissləri keçirirəm. Gördüyünüz bax, bütün bu insanlar, 9 ildə də bu insanlar elə bizə təsəlli verdi. Sevincimizin həddi hüdudu yoxdur. Yəni sonunda haqq ədalət öz yerini tapdı. İnanırıq ki, Qarabağ məsələsində də gec tez haqq ədalət öz yerini tapacaq. Mən də Allahıma şükür, balam gəldi. Bunlar çox, mən heç də danışa bilmirəm. Şən hissləri, belə həyəcan hissləri keçirdik, belə eşidəndə özümüzə yer tapmadıq, sevinç yaşları gözümüzdən töküldü. Allah bütün Azərbaycanımızı həməcə sevinç içində eləsin. Sevinç göz yaşı qismət eləsin, kədər göz yaşı qismət eləməsin Allah Taala. Liseydən bu yana sinif yoldaşıyam. Bir yerdə xidmət eləmişik, indi sevinçliyik, hamımızın göz aydınlığı. Anasına Allah rəhmət eləsin, atasına göz aydınlığı veririk. Bütün xalqımıza göz aydınlığı veririk ki, bu oğul vətənimizə qayıtdı. Onun yaxınlarının sevincini bölüşənlər sırasında ziyalılar, ictimaiyyət nümayəndələri, o cümlədən millət vəkilləri də var. Bugün Ramil azadlıqdadır. Bu bütün azərbaycanlılar üçün böyük bir sevincdir. Təşəkkür edirik. Ramil millətimizin qəhrəman oğlu idi. Hər zaman millətimizin sevdalısı idi və millət sevdalısı olaraq bundan sonra da azadlıqda o gözəl fəaliyyətini davam elətdirəcəyinə inanırıq. Cənab prezidentin bu addımı bir mesajdır da gəncliyimizə ki, dövlətini, vətənini, millətini sevən, ondan ötürü canından keçməyə hazır olan insanların da hər zaman arxasında dövləti dayanır və dayanacaq. Bütün Azərbaycan xalqı bugün şaddır ki, bir bizim qəhrəman oğlumuz Macaristan həbsxanada neçə il qalandan sonra azad olunub. Bizim bu qələbəmizdir. Çox sevinirik Ramil qardaşımızın öz ölkəsinə, öz vətəninə qayıtmağına. O gün olsun biz Qarabağımızın azad olmasının qələbə xəbərini işləyək. Hamı belə sevinclə, bayraqlarla,
belə fəxrlə belə qeyd elə qələbə günü. Mehriban Məmmədova, Zaur Hüseynov, Zeynal Zeynalov, Carçı. Macaristan Dövlət İdarə Etməsi və Ədliyyə Nazirliyi Ramil Səfərovun Azərbaycana verilməsi məsələsi ilə bağlı açıqlama yayıb. Qeyd olunur ki, Ramil Səfərovun Azərbaycana verilməsi məsələsində beynəlxalq hüquq normalarına uyğun hərəkət edilib. 19 fevral 2004-cü ildə Macaristanda həbs olunan və ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilən Azərbaycan vətəndaşı Ramil Sahiboğlu Səfərov məhkum olunmuş şəxslərin verilməsi haqqında Strasburq konvensiyasına uyğun olaraq cəzasının qalan hissəsinin çəkilməsi üçün Azərbaycan tərəfinə təhvil verilib. Konvensiyaya uyğun olaraq hökmün icrası dövlətin qanunvericiliyi ilə tənzimlənir və bu dövlət bütün zəruri qərarları qəbul etməkdə səlahiyyətlidir. Nazirlik həm Azərbaycan, həm də Macaristanın sözügedən konvensiyaya qoşulduğunu vurğulayıb. Bu konvensiyada göstərilir ki, tərəflərdən birinin ərazisində məhkum olunmuş şəxs cəzasının qalan hissəsinin çəkilməsi üçün konvensiyanın müddəalarına uyğun olaraq digər dövlətə verilə bilər. Ölkənin səlahiyyətli orqanları dövlətin qərarına uyğun olaraq hökmün icrasını davam etdirə, yaxud hökmü məhkəmə yolu ilə və ya inzibati qaydada dəyişə bilər. Açıqlamada o da qeyd edilir ki, Macaristan sözügedən konvensiyaya uyğun olaraq 2010-cu ildə 11, 2011-ci ildə 7, 2012-ci ildə 8 məhbusu digər ölkələrə təhvil verib. Xarici İşlər Nazirliyi Macaristan tərəfinin Ramil Səfərovun vətənə qayıtması məsələsində əməkdaşlığını yüksək qiymətləndirir. Bu barədə Nazirliyin mətbuat xidmətinin rəhbəri Elman Abdullayev məlumat verib. Onun sözlərinə görə Azərbaycan Macaristan tərəfi ilə bir müddətdir bu barədə iş aparıb və qarşı tərəfin bu məsələdə məhsuldar əməkdaşlığını yüksək qiymətləndirir.